Novosibirsk vilayətində sonuncu qanuni oğru Zenya Antip kimi tanınan Yevgeni Antepovun ölümü hələ də ictimaiyyət arasında çoxlu suallar yaradır. O bu ilin yolunda vəfat edib. Hadisədən az əvvəl o Maqadan vilayətindən Novosibirsk 1-ci İstintaq Təcridxanasına köçürülüb. Infopro 54-ün mənbəsinə görə, antipin ölümünə səbəb qadağan olunmuş maddələrin həddindən artıq dozası olub. Mediyada cinayətkar qruplaşma liderinin ölümündən 2 gün əvvəl Dzerjinski rayon məhkəməsinin onun şərti azadlığa buraxılmasını rədd etdiyi barədə məlumatlar da yayılıb. Bununla belə nəşrin hüquq mühafizə orqanları ilə əlaqəsi olan həmsöhbəti oni oğrunun steroidlə həddindən artıq yaxın olduğu iddia edir. Antibidmanla məşğul olub və kökəlib. Ola bilsin ki, anabolik steroidlərlə həddi aşıb və ürəyi buna dözməyib. Onu artıq öz kamerasında ölü tapıblar deyə anonim hüquq mühafizə orqanı əməkdaşı bildirib. Xatırladaq ki, Zeniya Antip 20 ildən çoxunu həbsxanada keçirdiyi 51 yaşında dünyasını dəyişib. Antipin cinayət ierarxiyasının ən yüksək dairələrinə keçid mərasimi kriminal aləm üçün prezident təçirilən skayp vasitəsilə baş tutub. Eyni zamanda o Novosibirsk vilayətindən olan sonuncu qanuni oğrudu. Yevgeniy bir saylı istintaq təcridxanasında Azərbaycanlı qrupun üzvü Kənan Cəlilova hücum təşkil etdiyi üçün son cəzasını alıb. 2016-cı ilin aprelində Antep 9 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Zenyya Antip Dedxasan tərəfdarları tərəfindən taclandırılıb. O, 2014-cü ildə bir neçə nəfərlə əl bir olaraq Azərbaycanlı kriminal avtoritet Kənan Cəlilovu döyüb. Buna səbəb isə həbsxananın vəziyyətinə baxmaq olub.